Əməksevərliyi, işgüzarlığı, bacarığı və qabiliyyəti ilə seçilən Brilliant Ümbətova Şamaxı rayonunun Meysəri kəndində yaşayır. Uşaqlıqdan arıçılıq təsərrüfatına böyük marağı və həvəsi olan qəhrəmanımız uzun illərdir bu sahədə çalışır. 15 ilə yaxındır ki, arıçılıqla məşğulam. Bir yeşik aralısından başlamışam bu peşiyə. Və şükür Allaha bu gündə öz arıçıxanamı xeyli böyütmüşəm. Yoldaşımla bərabər hal-hazırda çalışırıq. Və tək evdar olmaqla, evdə oturmaqla, ev işləri görməklə gördüm ki, ailəmə dəstək ola bilmirəm. Uşaqlarımızı böyüyür, oxutmalıyıq. Cəmiyyətimizə layiqli bir vətəndaş yetişdirmək üçün əlavə gəlirlərə ehtiyacı olduğum üçün ailəmizin və mən bu sahəyə başladım, uğur qazandım. Zəhmət tələb eləyir. Günün altında 30-35 dərəcə günün altında işləyəsən, o hər adam işi deyil. Hal-hazırda qiymətlər qane eləmir bizə. Çünki bəzi işbazlar var ki, qustar yolunu düzəldir, loru dildə desək, sırıyırlar, 20-25 manata. Biz də zülüm çəkib, məsələn, gəzdiririk 3-4 yer. Nəticədə həmin qiymətə biz balımızı verə bilmirik. Azərbaycanda bu peşə qadınlar üçün qeyri-adi hesab olunduğunu deyən Brilliant Ümbətova, arıçılıqla bağlı seminar və təlimlərdə iştirak etdiyini, müxtəlif sertifikatlara layiq görüldüyünü qeyd etdi. O, bu təsərrüfatın çətinliklərini də dilə gətirdi. Müsahibim deyir ki, Şamaxıda arıçılıq üçün hava şəraiti münasib deyil və çiçək tozu da nisbətən az olur. Buna görə arıları başqa rayonlara aparmağa məcbur olurlar. Digər çətinlik isə xarici ölkələrdən idxal olunan keyfiyyətsiz şanlardır. Amma bütün bu çətinliklərə baxmayaraq, təsərrüfatını durmadan inkişaf etdirən Brilliant xanım qadınları bu sahəyə yönəlməyə səslədi. Təhsil önəmlidir, təhsilli olmağımız yaxşıdır. Ancaq təhsil ala bilməyən xanımlarımız hər hansı bir peşədə, əsas odur ki, o peşədə özlərini görsünlər, o peşəni sevsinlər. O peşələrin biri də məhz arıçılıqdır və mənim üçün kimsə nə qədər desə ki, arıçılıq peşəsi ağır bir peşədir, mənə şəxsən belə gəlmir. Fermer kimi nəinki Şamaxı rayonunda, eləcə də regionda yetərincə tanınan Brilliant Ümbətova ictimai-siyasi fəallığı ilə də seçilir. O, rayonda Fermerlər Şurasına ikinci dəfə sədr seçilib. Zəhmətinin dövlət tərəfindən də yüksək qiymətləndirildiyini və prezidentin sərəncamına əsasən kənd təsərrüfatının inkişafında xidmətlərinə görə üçüncü dərəcəli əmək ordeninə layiq görülməsini qürur hissi ilə vurğuluyor.